Şuşada ermənilər tərəfindən dağıdılan Molla Pənah Vaqifin məqbərəsi bərpa edilməyə başlayıb. Təmir işləri davam edir. Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu Dabidə İDİK 2021 Beynəlxalq Silah Sərgisi öz işinə başlayıb. Sərgidə 1100 yerli və beynəlxalq şirkət iştirak edir. Sərgidə iştirak edən Azərbaycan stendi tam silah və müasir texnikalarla doldu. Ermənistan stendi isə demək olar ki, tamam boşdur. Azərbaycan və Ermənistan stendlərini müqayisə edəndə ölkələr arasındakı inkişaf və imkanlar uçurumunu sezmək olar. Bugün Həsənbəy Zərdabi küçəsində metronun 20 yanvar stansiyası yaxınlığında yanğın hadisəsi baş verib. Əraziyə xeyli sayda yanğın söndürmə briqadası cəlb edilib. Tərtərdə mülki şəxs minaya düşüb. Hadisə rayonun Borsunlu kəndi ərazisində qeydə alınıb. Kənd sakini 1976-cı il təvəllüdlü Verdiyev Niyaməddin Hikmət oğlu malqara otararkən minaya düşüb. Nəticədə ağır yaralanan Verdiyev xəstəxanaya yerləşdirilib. Müqənni xatının qardaşı stilist Balaş qəfil dünyasını dəyişib. Balaşın hansı səbəbdən vəfat etdiyi hələlik məlum deyil. Azərbaycanın xalq artisti Yalçın Rzazadə vəfat edib. Bu barədə müğənninin oğlu Mətin Rzazadə məlumat verib. O bildirib ki, atası uzun sürən xəstəlikdən sonra bugün dünyasını dəyişib. Xatırladaq ki, Yalçın Rzazadə 31 dekabr 1946-cı ildə Lənkəran rayonunda ziyalı ailəsində doğulub. Sevilən sənətçi 1979-cu ildə əməkdar artist, 2000-ci ildə xalq artisti adına layiq görülüb. Ermənistanın baş naziri Nikol Paşinyana qarşı sui-qəsd barədə məlumat yayılıb. Bu barədə Ermənistan mediası yazıb. Yerli vaxtla səhər 10:45-də Paşinyanın hərəkətdə olan kortecinə silahlı hücum olub. Yaxınlıqda 20 dəqiqə silah səsləri eşidilib. Hücum zamanı baş nazirin xəsarət aldığı bildirilir.